Bakir Azolmadı yeni Rus komandan təyin edildi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rusiyanın Qarabağdakı sülh məramlılarının yeni komandan təyin olunacaq. Axaraz xəbər verir ki, bu məlumatı Sputnik Ermənistan yayıb. Məlumata görə yeni komandan general-leytinant Gennadi Anaşkin olacaq. Onun təyinatı bugün elan olunacaq. Qeyd edək ki, Anaşkin 1968-ci ildə Kuybuşev şəhərində andan olub. O, keçmiş Yugoslaviyada Çeçenistan və Gürcüstan-Rusiya müharibəsində iştirak edib. 6 sentyabrda Rüstəm Muradovun yerinə sülh məramlıları rəhbər kimi general-mayor Mikhail Kosobokov gətirilib. İddiaya görə bu təyinatdan Bakir razı deyil. Hazırda Ermənistan Müdafiə Nazirliyinin binasında Rusiya Müdafiə Nazirliyinin nümayəndə heyəti ilə görüş keçirilir. Bu barədə erməni mediası məlumat yayıb. Görüş əsnasında Rus sülh məramlılarının yeni komandanı general-leytinant Gennadi Anaşkin də təqdim edilib. Kosobokovun isə daha yüksək vəzifəyə təyin olunacağı bildirilib.